Azərbaycan multikulturalizmi model kimi dünyaya örnəkdir. Bunu bugün keçirdiyi mətbuat konferansında millətlər arası dini tolerantlıq və dini məsələlər üzrə dövlət müşaviri Kəmal Abdullayev deyib. O həmçinin qeyd edib ki, Azərbaycanda bütün dinlərin nümayəndələri rahat şəkildə yaşayırlar. Bu ilin Azərbaycanda məhz multikulturalizm ili elan edilməsi bu siyasətə dövlət səviyyəsində verilən böyük qiymətdir. Dünyada multikulturalizm ənənələrindən uzaqlaşdığı bir vaxtda Azərbaycan bu siyasəti dəstəkləyir, əsas istiqamətlərdən biri kimi qeyd edir və yaşadır. Bu, bizim dostlarımızı sevindirir, bədxalqlarımızı təbii ki, qıcıqlandırır. Kəmal Abdullah həmçinin qeyd edib ki, multikulturalizm ili çərçivəsində bir çox tədbirlər keçiriləcək və yeni nəşrlər də işıq üzü görəcək.